Macaristanda karate üzrə dünya çempionatı start götürüb. Paytaxt Budapeştdə reallaşan yarışa milli komandamız medalla başladı. 68 kilogram çəki dərəcəsində qüvvəsini sınayan Irina Zaretska finala dək itkisiz irəliyib. İki qat dünya çempionumuz bununla da mükafatçılar sırasında yer alacağını rəsmiləşdirib. Almanyalı Medalayne Schröter, Avstriyalı Marina Vukovic və ABŞ təmsilçisi Skyler Lingli üstələyən Irina yarım finalda İndoneziyalı Georgia Zefania ilə üz-üzə gəlib. Rəqibini son saniyelerde kazandığı xallar sayesinde məğlub edən idmançımız finala yüksəlib. Irina Zaretska həlledici görüşdə İsveçrəli Yelena Quirici ilə münasibətləri aydınlaşdıracaq. Yarım final çox çətin keçdi. İndoneziyalı rəqibimlə son döyüşümüz də eyni alınmışdı. Son saniyelerde kazandığım xalla qalib gəlmişdim. Mən həmişə demişəm, bu idmandır və idmanda hər şey baş verə bilər. Amma biz döyüşçüyük və sona dək mübarizə aparmalıyıq və mən bunu hər dəfə sübut edirəm. Çünki başa düşürəm ki, ələ düşən hər şansdan istifadə etməlisən. Bu son 4 saniyədə olsa belə. Finalda İsveçrəli Elena Girici ilə üz-üzə gələcəm. Biz onunla bu il bir neçə dəfə finalda qarşılaşmışıq və bu düşünürəm ki, həlledici döyüş olacaq. Mən çox şadam və xoşbəxtəm. Səbirsizliklə baş mükafat uğrunda görüşü gözləyirəm. İlk yarış günündə tatami üzərinə çıxan digər 3 təmsilçimiz isə medalsız qalıb. Çəkisi 84 kilogramdan yuxarı olan idmançılarla mübarizə aparan Asiman Qurbanlı 3-cü mərhələdə mundialla vidalaşıb. Portugaliya və Slovakiyalı həmkarlarını məğlub edən Asiman Qazaxstanlı karateçi ilə bacarmayıb. 84 kilogram çəki dərəcəsində qüvvəsini sınayan Turgut Həsənov ilkin mərhələdə uduzub. Kata yarışında isə Roman Heydarov fəxri kürsüdən kənarda qalıb. Qeyd edək ki, bugün daha 6 karateçimiz tatami üzərinə çıxacaq. Əminağa Quliyev, Tural Ağalarzadə və Fərid Ağayev kişilərin, Fidan Teymurova, Mədinə Sadıqova və Renata Ərəbli isə qadınların yarışında mükafata iddialıdır.